Nailə İsləmzadə kimdir? Televiziya aparıcısı, Azərbaycanın əməkdar artistidir. Məlumata keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Nailə İsləmzadə 2 noyabr 1961-ci ildə Balakən rayonunda anadan olub. Rus dili və ədəbiyyatı institutunda, indiki Slaviyan universitetdə oxuyarkən müsahibə yolu ilə Azərbaycan Dövlət Televiziyasında işə qəbul olunub. Direktor aparıcı jurnalist kimi fəaliyyətə başlayıb. İşlədiyi müddət ərzində xəbərlər proqramının əsas aparıcılarından biri, dövlət bayramlarına həssas olmuş proqramların və tədbirlərin televiziyada çoxşəkilli verilişlərinin aparıcısı, 10 illər ərzində ailələr, təllələr verilişinin müəllifi və aparıcısı olub. 1998-ci ildə Azərbaycanın əməkdar artisti adına layiq görülüb. Uzun müddət Azərbaycan Rabitə və İnformasiya Texnolo Texnologiyaları Nazirliyində Multimediya Mərkəzinin rəisi vəzifəsində işləyirdi. Eyni zamanda Türkiyənin TRT avaz kanalında yayımlanan Şteqadı proqramının aparıcısı idi. 2019-cu ilin sentyabr ayından etibarən İctimai Televiziyada çalışır. Hazırda Salih Bağirov ilə birlikdə Ötən Günlər proqramının aparıcısıdır. Məhəllə İsləmzadə filmlərə də çəkilmişdir. Onun çəkildiyi film Tək olanda qorxma teleserialı olmuşdur. 2013-cü ildə bu teleserial yayımlanmağa başlamışdır. Və sonda videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.